Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu koronavirusa yoluxub. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Mir Mahmud Mirəlioğlu özü danışıb. O bildirib ki, hazırda ev şəraitində müalicə alır. Ailəlikcə koronavirusa yoluxmuşuq, müalicəmizi evdə davam etdiririk. Mirəlioğlu xəstəlik səbəbindən səsinin batdığını və koronavirusu ağır keçirdiyini əlavə edib. Bildirək ki, partiya sədrinin vəziyyətinin yaxşı olmadığı barədə dostları da paylaşım edib. Bundan sonra Mir Mahmud Mirəlioğlunun müalicəsini Heydər Əliyev fondu öz üzərinə götürüb. Qeyd edək ki, Mir Mahmud Mirəlioğlu dəfələrlə kanalımızın qonağı olub, suallarımızı cavablandırıb. Biz də Kanal 13 olaraq ona müalicəsində şəfa diləyirik.